Çünki sənə mümkün oldu, ey yar, nəfsini qoydu hicab içində, rübab içində, şərab içində, kebab içində, əzab içində, savab içində, hesab içində. Bizim belə müəllimlərimiz də var. Məktubda nə yazırsınız? Allaha minnətdarlığımı, doğru bizi günahlarına şükür olsun bu günlərə ki, sən biz bəndələrinə bəxş etmişsən, sənə qurban olar. Ata, ey əziz ata, sənə yalvarırlar, səndən xahiş edirəm ki, sən mənə, anama, evladlarıma, əqlimə, hissimə, ruhuma, canıma, işimə, yoluma, sənətimə, həyatıma sülhlə dolu bir həyatla bizi doğrudan da bəxtiyar edəsən. Mən nəyə məhətəl qalıram, səhərdən sən danışırsan, mən belə baxıram. Bunu mən okudum və bunu səndə gördüm. Öyə ki, sən bunu bilmirsən. Amma mən o insanlara deyirəm ki, bir azca, çox yox, bir azca ağıllı olun. Da biləcəksiniz ki, Ezra Seyfcihan. Yəni, ağıllı insanlar mənə baxırlar. Yəqin bilirlər ki, mən çox ağıllı cavab verdim.